görürsün sonra. Bugün Səbai rayon məhkəməsində Bakı şəhəri 162 sarı tam orta məktəbdə 14 yaşlı 8-ci sinif şagirdi Elina Hacıyevanın intihar hadisəsi ilə bağlı növbəti məhkəmə prosesi keçirilib. Prosesdə hökm oxunub. Hökmə əsasən məktəbin keçmiş direktoru Sevinc Abbasova 3 il pedaqoji fəaliyyətin məhdudlaşdırılması ilə 2 il 2 ay 14 gün azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Cəzasının çəkilən hissəsi çıxılmaqla yerdə qalan hissəsini ev dustaqlığında keçirəcək Sevinc Abbasova bundan əlavə zərər çəkmiş tərəfə maddi ziyan üçün 8500 manat, mənəvi zərərə görə 10000 manat, məhkəmə xərclərinə görə isə 772 manat pul ödəyəcək. Zərər çəkmiş tərəfin vəkili məhkəmənin qərarından narazı olduqlarını bildirib. Budur bizim qərarlarımız. Budur bizim məhkəməmiz. Vətənsə. 2 il 2 ay verdilər. Ev dustaqlığında çıxdılar ondan. Verdilər, indi evində oturacaq, heç nə. Ki evindən heç yerə çıxmayacaq. Onda hərə bir balasını öldürsün, gəlsin, 2 il versinlər, geçsin, otursun evində də. Allaha tapşırmışam onu. Daha mən burada məhkəmə görmədim. Növbəti adımız nə olacaq? Apellyasiya. Будем потом там проверять. Будем добиваться. И её что посадили? Врачи что нас посадили? И он пойдёт. Он надо едать. Да он надо едать. Я едать. Буга галмер. Я что? Без салма дома. Сейчас выдержим. Супа дома оставлять. Ой, дуры. Сделал полный на задание. Тут машина. Харда белечий вар. Остались невиновные. Все невиновные. Ансы белья на белечий вар. Hökm oxudu, 3 il müddətinə pedaqoji fəaliyyətlə məşğul olmaq hüququ məhdudlaşdırılmaqla 2 il 2 ay müddətinə azadlıqdan məhdudlaşdırılması cəzasını təyin etdi və bir də maddi mənəvi ziyanla bağlı hissənin qismən təmin etdi. Təbii ki, məhkəmənin hökmündən narazıyıq və apellyasiya şikayəti verəcəyik. Sevinc xanım özü nə dedi məhkəmədə? Sevinc xanım bir daha törədilmiş bu hadisədə özünü təqsirli hesab etmir. Ümumiyyətlə hesab edir ki, burada cinayət hadisəsi yoxdur. O necə məşqlər çıxarır? Jurnalistlər istəyirlərsə, vaxtları varsa, qoşulsunlar. Ara gedir. BMT harada ödəyir? O, meclisdir. Yox, yox, yox. Qasıqda sahib mövqeyimiz aydındır. Bu, açıq-açıqlər qalmışlıq yoxdur. Bu, ölçüləri yoxdur. Uşağa qarşı bu qədər ədalətsizliyə qarşı heç bir reaksiya verilmək, bu cəzasız qalırsa, demək bizim digər övlatlarımızın gələcəyində təhlükə altındadır. Və görünmür ki, bununla bağlı hakimə tərəfindən bir addım atılmaqdır. Elin üçün susma! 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 Elin üçün susma.